xoş gördük. Sual vaxtında bu dəfə qonağımız Ailə Qadın Uşaq Problemləri Dövlət Komitəsinin Hüquq Şöbəsinin müdiri Taliyə İbrahimovadır. Taliyə xanım, xoş gəlmişsiniz və təşəkkür edirəm müsahibə təklifimizi qəbul etdiyiniz üçün. Taliyə xanım, Azərbaycanda son bir ayda, son günlərdə, ailələrdə qadınların məişət zorakılığı ilə üzləşməsi barədə sizdə hansı məlumatlar var? Əsasən, məlumatlar kütləvi informasiya vasitələrində yayılan məlumatlardır. Eyni zamanda bilirsiniz ki, Ailə Qadın Uşaq Problemləri üzrə Dövlət Komitəsi məişət zorakılığından bağlı məlumat bankını təşkil edir və onun operatorudur. Məlumat bankına məlumatlar daxil olur, əsasən, aidiyyatı qurumlardan yerli icra hakimiyyətləridir, Daxili İşlər Nazirliyidir, Ədliyyə Nazirliyi, Əmək və Ailənin Sosial Müdafiəsi Nazirliyi, Səhiyyə Nazirliyi və bu məlumatlar mütəmadi olaraq təhlil olunur. Bugünkü gün məişət zorakılığına bağlı məlumatlar əsasən biz Daxili İşlər Nazirliyindən də o cümlədən alırıq. Həmçinin Dövlət Statistika Komitəsinin də məlumatları olur və təəssüflər olsun ki, bəzən bu statistika arasında müəyyən fərqlər olur. Və bu səbəbdən konkret bir rəqəm göstərmək olmur. Əsasən Dövlət Statistika Komitəsinin məlumatı, məsələn, keçən ilə bağlı məlumatı elan etdi, dərc olundu. Yəni, bu formada gəlir. Eyni zamanda komitənin özündə kifayət qədər müraciətlər var il ərzində. Məişət zorakılığından bağlı həm qadınlara qarşı, uşaqlara qarşı olur, ailənin ahal üzvlərinə qarşı məişət zorakılı hallar olur. Yəni, bu cür bizdə məlumatlar olur. Eyni zamanda kütləvi informasiya vasitələrində bu barədə məlumat yayılan kimi biz özümüz artıq bu məsələ ilə bağlı çalışırıq ki, müəyyən araşdırma aparaq, həmin ailələrlə əlaqə saxlayaq, eyni zamanda yerli icra hakimiyyətlərindən işləyirik. Taliyə xanım, mətbuatda son vaxtlar yayılan məlumatları yerli mediada toplayıb, monitoringini aparıb. Yanvar ayından bəri 80-dən çox qadın xəsarət alıb, daha doğrusu 80-dən çoxu xəsarət alıb, 30-dan çoxu öldürülüb. Onlar ya ailənin kişi üzvləri tərəfindən, ya ər, ya qardaş tərəfindən öldürülüb. Onların arasında bıçaqlananlar var, döyülənlər var, yandırılanlar var. Bax, məsələn, mən sizə adlar çəkəcəm. Leyla Abdullayeva uşaqlarının gözü qarşısında 20 bıçaq zərbəsi alaraq ölüb. Beyləqanda baş verib hadisə, 18 yaşında Aygün Quliyeva xəstəxanada vəfat eləyib. Daşkəsəndə, Əmirvar kəndində olub bir qadın, 19 yaşlı, ölümcül döyülüb. Və siyahını uzatmaq olar. Konkret baba adamlarla neynəmsiniz? Hal-hazırda həmin işlərlə bağlı, yəni cinayət işləri açılıbdır, prokurorluq araşdırmasına aparır. Bizim tərəfimizdən yerli icra hakimiyyətlərinə müraciət olunur. Çünki bugün bütün yerli icra hakimiyyətlərində gender zorakılığı və uşaqlara qarşı zorakılıq üzrə monitoring qrupları var. Bu monitoring qruplarında bütün yerli aidiyyatı qurumlar ki var, məişə zorakılığın qarşısını almasında səlahiyyət sahibi olan qurumlardan söhbət gedir. O qurumların yerli orqanlarının nümayəndələri iştirak edir monitoring qrupunda. Bizim tərəfimizdən kütləvi informasiya vasitələrinin hansısa bir məlumat olan kimi biz dərhal həmin monitoring qrupuna müraciət edirik. Monitoring qrupunun sədri icra hakimiyyəti başçısının müavini olur, əsasən xanım müavinlərdir. Və onlar artıq onlardan biz sorğu alırıq ki, onlar ailəyə səfər etsinlər, orada ola bilsin yetkinin yaşına çatmayanlarla bağlı hansısa problemlər var, uşaqların bəlkə ailədən götürməsinə ehtiyacı var. Yəni, bu istiqamətdə işləyirik biz. Taliyə xanım, deyirsiniz ki, məlumat bankı yaratmışıq. Yəni, hadisə belə çıxır ki, baş verəndən sonra o məlumatların faydası nədir? Bunlar hamısı, bilirsiniz xanım, qeydə alınmış məlumatlardır. Yəni, qeydə alınmasa, təbii ki, o məlumat bankını təşkil etmək mümkün deyil. Məlumat olmaz ümumiyyətlə orada. O ki, qaldı sizin dediyiniz məsələ profilaktika məsələsidir. Yəni, bugün məişət zorakının qarşısını alma sahəsində profilaktika necə həyata keçirilir? Kifayət qədər maarifləndirmə tədbirləri həyata keçirilir. Kifayət qədər həm dövlət orqanları tərəfindən, həm qeyri. O zaman niyə artır Azərbaycanda qadınlara qarşı belə zorakılı xalları? Yəni, mən sadaladım sizə bu yanvar ayından indiyə qədər olan 100-dən çox qadının üzləşdiyi və onların 30-dan çoxu öldürülüb. Və ümumiyyətlə, Ailə Qadın və Uşaq Dövlət Komitəsi bu məsələdə cavabdehlik hiss eləyirmi?
Bu məsələdə təbii ki, tək ailə, qadın, uşaq problemləri üzrə dövlət komitəsi deyil. Burada bir çox qurumlar, bayaq sadaladığım qurumlar var. Daxili İşlər Nazirliyi var, əsasən də yerli icra hakimiyyəti orqanları. Çünki onun ərazisində əgər belə bir fakt varsa, dərhal onlar operativ şəkildə tədbir görməlidir. Bugün ailə, qadın, uşaq problemləri üzrə dövlət komitəsinin üzərinə düşən səlahiyyət sadəcə profilaktikanın aparılmasıdır. Bir də məlumat bankının təşkilidir. O ki, qalmışdır zorakılıq qurbanlarının təhlükəsizliyinin təmin edilməsi, orada müxtəlif xidmətlərə onların yönləndirilməsi, tutalım, təhlükəsizlik məsələsi varsa, sığınacağa yer, bunlar hamısı digər qurumlara aid olan səlahiyyətlərdir. Və o qanun ki, var 2010-cu ildə məhşə zorakının qarşısını alması haqqında qanun, həmin qanunda hər hansı bir quruma üstünlük verilməyib və onların hamısı eyni statusdadır və öz fəaliyyət istiqamətinə uyğun fəaliyyət göstərirlər. Yəni, bugün təəssüflər olsun ki, daha çox komitəyə, jurnalistlər tərəfindən də daha çox komitəyə müraciət olunur ki, komitə nə edir? Bu sualda haqlı deyilmi jurnalistlər komitədən soruşmağa? Çünki 2006-2008-ci ildə artıq formalaşmış bir dövlət qurumu yaradılıb bu problemlərin əlinə. Funksiyası da bəs... Biz buna normal baxırıq, amma digər qurumlar da var ki, cavabdeh qurumlardır. Biz özümüz onlarla əlaqəli işləyirik, onlardan müəyyən statistikadır, məlumatlar da alırıq. Amma bugün komitənin nə tabiçiliyində sığınacaq yoxdur, yardım mərkəzi yoxdur, nə komitə mühafizə orderi verən qurum deyil. Bilirsiniz ki, qanuna əsasən mühafizə orderi verilir zorakılıqdan zərər çəkənlərə. Nə onların təhlükəsizliyini təmin edən qurum deyil. Yəni, bu məqamlar var. Nə də ki, bir onlara xidmət göstərən qurum deyil. O zaman bu dövlət qurumu niyə var? Bizim işimiz sırf bu məsələlərlə bağlı dövlət siyasiyyətini formalaşdırmaqdır. Məsələn, qanun məhz komitənin iştirakinlə, komitənin təşəbbüsünlə qəbul edilmiş bir qanundur. Məhşə zorakının qarşısını alması haqqında qanundur. Eyni zamanda həmin qanunun icra mexanizmindən bağlı qaydalar qəbul edilibdir. Yəni, bütün bu prosesdə komitə iştirak edib, komitənin təklifləri əsasında olubdur. Və eyni zamanda komitə bugün, məsələn, məhşə zorakının qarşısını almasına bağlı siyasiyyəti daha da təkmilləşdirmək üçün Milli Fəaliyyət Planının layihəsini hazırlayıbdır. Bugün biz onu dövlət qurumlarına razılaşdırırız. Gecikməmisiniz artıq bu problemi, bu fəaliyyət planını hazırlamaqda? Yəni, bu sahədə problem gündən-günə artır, hələ də həllini tapa bilmir. Ümumiyyətlə, bütün dünyada bu problem aktual məsələdir və bugün biz bir çox ölkələrin təcrübəsinə baxanda görürük ki, illərlə onlarda zorakılığın qarşısının almasına bağlı qanun mövcuddur, ancaq onlar yenə də o qanunun icrasında çətinliklər çəkirlər. Yəni, bu tək Azərbaycanda belə bir vəziyyət deyil. Belə baxanda, yəni bu illər ərzində çox işlər görülübdür. Məhz aparılan o işlərin nəticəsidir ki, bugün artıq xanımlar müraciət edirlər və yaxud da ailənin digər üzvləri məhşə zorakından bağlı müraciət edirlər. Çox ucqar kəndlərdən müraciətlər daxil olur. Yəni, komitəyə hər gün inanın ki, bizdə bax bu məhşə zorakından zərər çəkənləri biz qəbul edirik. Yəni, bu baxımdan... Qəbul edirsiniz onlara, qəbul edərkən onlara hansı yardımı, dəstəyi verirsiniz? Yenə deyirəm, biz çalışırıq ki, qurumların fəaliyyətini əlaqələndirək. Bugün ən böyük boşluğumuz odur ki, belə bir əlaqələndirmək üzrə bir mexanizm konkret olaraq mövcud deyil. Yəni, hər bir qurum ayrı-ayrılıqda işini görür. Amma operativ şəkildə, yəni məktublaşmadan, belə deyək də, operativ şəkildə informasiyanı ötürməklə dərhal o xidmətin göstərilməsi, bu mexanizm bugün... Hansı xidməti göstərməlisiniz? Məsələn, insan məişət zorakılığı ilə üzləşmiş insan polisə yox, sizə gəlir. Belə doğru mu? Yoxsa gedir polisə müraciəti? Polisə də müraciət var, komitəyə də müraciətlər var, yerli icra hakimiyyəti orqanlarına da müraciətlər var. Sadəcə olaraq burada həssas yanaşma məsələsi var. Yəni, hansı qurumlar? Bəzən görürsən ki, qurumun rəhbəri, məsələn, o işi qurumda o dərəcədə operativ təşkil etmirsə, təbii ki, bu məsələ uzanır. Bu məqamlarla biz rastlaşırıq. Ona görə komitə tərəfindən bugün bütün demək olar ki, yerli icra hakimiyyətlərini cəlb etməklə biz təlimlər keçirik monitoring qruplarına. Artıq 50-yə yaxın biz rayonda olmuşuq, monitoring qruplarına görüşmüşük, onları təlimləndirmişik. Yəni, boşluqlar təbii ki, var. Biz bunu etiraf edirik və çalışırıq ki,
Siz profilaktika aparırsınız. Profilaktikanı harda aparırsınız, necə aparırsınız? İlk növbədə nəzərə almaq lazımdır ki, bugün komitənin yerli şöbələri yoxdur. Komitə mərkəzi qurum olaraq fəaliyyət göstərir. Amma yerlərdə sizin uşaq və... Beçiliyimizdə uşaq və ailələrə dəstək mərkəzləri var. 11 rayonda fəaliyyət göstərirlər və bu mərkəzlərin vasitəsilə həmin o rayonların ərazisində marifləndirmə tədbirləri həyata keçirilir. Eyni zamanda vətəndaşlar da qəbul olunur. Yəni, il ərzində haradasa 2000-ə yaxın insana biz xidmət göstəririk. Məsələn, mən bir saytınızda xəbərlərə baxanda gördüm 10 milyonuncu vətəndaşın doğulması ilə bağlı ölkə boyu tədbirlər keçirtmisiniz. Aprel döyüşlərinin il dönümü ilə bağlı tədbirlər keçirtmisiniz. Yəni, gücü, diqqəti, problemin həllinə yönəltsəz, bəlkə effekti olardı? Əgər siz görsəz bizim saytda, baxın, monitoring qruplarından olan təlimlər də orada öz əksini tapıb, məlumatlar gedir. Ümumiyyətlə, erkən nigahlarla bağlı, qadın hüquqlarla bağlı, insan alverinlə bağlı, yəni müxtəlif mövzuda biz artıq hədəf elə götürmüşük ki, kəndlərdə keçirilsin bu tədbirlər. Kəndlərdə harada keçirilir? Məktəblərdə mi? İcmaların içərisində necə keçirilir? El məclislərində mi keçirilir? Bələdiyyələrlə biz əməkdaşlıq edirik, bələdiyyələrdə olur, məktəblərdə olur. Valideynlərlə görüşürük. Nə deyirsiniz? Görüşərkən nə deyirsiniz? Müxtəlif qruplarla danışırıq ilk növbədə. Mövcud mexanizm, müdafiə mexanizmlərindən danışırıq ki, yəni hara müraciət etmək olar. Bir çox insanlar hələ də bilmirlər ki, məsələn, belə bir fakt olanda polisdən başqa yerli icra hakimiyyətinin də səlahiyyətləri var. Yəni bilmirlər bunu, məlumatsızdırlar. Çalışırıq bu məlumatları çatdıraq. Mühafizə orderi almaq hüquqları var. 30 gün müddətinə icra hakimiyyəti verir, qısa müddətli mühafizə. Bu barədə insanlarla danışırıq. Eyni zamanda icra hakimiyyətlərini də çalışırıq ki, yəni bilsinlər ki, bu 24 saat ərzində mühafizə orderi verilməlidir, əgər zərər çəkən müraciət edibsə. Burada da bəzən ləngimələr olur, problem budur. Ona görə çalışırıq ki, məlumatda olsunlar. Həm icra hakimiyyətinin əməkdaşları, həm insanlar özləri bilsinlər ki, hansı mexanizmlər var. Tayyar xanım, siz deyirsiniz ki, bizə məişət zorakılığı ilə üzləşmiş qadınlar müraciət edir. O qadınlara konkret nə edilməlidir, nəyi edə bilirsiniz, nəyi edə bilmirsiniz və nəyi edə bilmirsiniz? Müraciət daxil olur, bəzi hallarda onların sığınacağa ehtiyacı olur. Yəni, təhlükəsizlik baxımından, ailədən qaçıb zorakılıq faktı olubdur. Bugün, məsələn, Azərbaycanda dövlət yardım mərkəzi mövcud deyil, sırf məişət zorakılı qurbanlarına xidmət göstərən. Ona görə biz qeyri-hökumət təşkilatlarından əməkdaşlıq edirik. Bugün Azərbaycanda ona yaxın qeyri-hökumət təşkilatı akreditasiyadan keçirilib, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində və onlar sırf məişət zorakılığına zərər çəkənlərə xidmət göstərən yardım mərkəzləridir. Hamısının sığınacağı yoxdur. Yəni, bir-iki sığınacaq olur, amma heç də hamısı bu xidməti göstərmir. Digərləri sadəcə psixoloji, hüquqi, ilkin tibbi yardımları göstərirlər. Çalışırıq, bax, bunlarla əməkdaşlıq eləyək və dərhal həmin insanın sığınacağa yerləşdirilməsi üçün tədbir görürük. Yəni, bizim tərəfimizdən dəstək olur, həmin şəxs yerləşdirilir və onun saxlanması ilə bağlı məlumatlar da konfidensial saxlanılır. Yəni, ailəsinin məlumatı olmur bu barədə. Bəzən olur ki, xanım uşağınla gəlir. Yəni, daha sonra hüquq-mühafizə orqanına dərhal məlumat ötürülür. Eyni zamanda onun yaşadığı ərazi üzrə yerli icra hakimiyyətinə məlumat ötürülür ki, monitoring qrupu yığışsın və məsələni araşdırsınlar, lazımsa ailəyə səfər etsinlər, lazımsa mühafizə orderi verilsin. Yəni, bu tədbirlər üçün müraciətlər aidiyyəti qurumları olur. Uşaq hüquqları pozdursa, dərhal baş prokurorluğa biz məlumat çatırırıq bu barədə. Yəni, bu bizim tərəfimizdən bu məsələyə çox həssas yanaşır. Ətaliyyə xanım, siz özünüz də mətbuatı izləyirsiniz. Dediniz, məlumat bankından yəqin ki, mənzərəni daha aydın görürsünüz. Əvvəlki illərlə müqayisədə, yəni ailə daxili zorakılıq hallarından danışılırdısa, bu indi isə artıq birbaşa törədilmiş cinayət hadisələrindən. Yəni, düzdür, ailə daxili zorakılıq özü də Azərbaycan qanunvericiliyinə görə artıq cinayət hadisəsi salmağa başlayıb son bir neçə ildə. Və bu hadisələr artıq daha da dərinləşməyə doğru gedir və insanlar öldürülür, qadınlar öldürülür ailədə, ailə üzvləri tərəfindən hansısa problemlər həlli olmadığı üçün. Yəni, sizin komitə bunların qarşısını almaq gücündə, ən azı miqyası azaltmaq gücündə deyil mi?
Tək komitə yox. Yəni, siz hər dəfə komitəni vurğuluyursunuz. Mən başa düşürəm komitənin adında ailə, qadın, uşaq problemləri məsələsi. Amma bu tək komitənin səlahiyyətinə aid olan bir məsələ deyil. Yəni, bunu nəzərə almaq lazımdır. Burada bayaq qeyd elədiyim kimi digər qurumlar da var. Və burada təkmil bir mexanizm olmalıdır. Bu təkmil mexanizmi kim yaratmalıdır? Və niyə yaranmaya bindi həkim? Hal-hazırda bu məsələ yəni, dövlətin diqqətində olan bir məsələdir. Və bugün komitə məsələn, bu problemi həll etmək üçün Avropa Şurasının qadınlara qarşı zorakılıqla bağlı İstanbul Konvensiyasının imzalanması ilə bağlı məsələni qaldırdı. Yəni, bu son hadisələr ki, bu həddə çatdı. Artıq tələbat var. Yəni, bu konvensiyaya biz qoşulmalıyıq və bu konvensiyada konkret məsələlər var ki, dövlətin üzərinə öhdəlik qoyubdur. Düşünürəm ki, qanunvericiliyin təkmilləşdirilməsinə mütləq ehtiyac var. Çünki bir çox hallarda xanımlar və yaxud ailənin digər üzvü hüquq mühafizə orqanına müraciət edir, sonradan müraciətini geri götürür. Xüsusilə də bu döyülmə faktorla bağlı olur. Müraciəti geri götürürsə, deməli, bu iş araşdırılmamış qalır. Hətta təkrar da zorakılığa məruz qaldığı halda yenə də o müraciət edərək yenə geri götürə bilər. Yəni, burada da artıq hüquq mühafizə orqanı araşdırmaya bilər, işə xitam verilə bilər. Burada mütləqdir ki, bir təkmilləşmə işi olsun ki, yəni bu barışdırma məqamı ki var, yəni mütləq qaydada bu cəzasız qalır, cəzasız qalmasın, yəni mütləq araşdırılsın bu hallar. Çünki bugün qanunverici imkan verir ki, işə xitam verilsin, əgər ərizə geri götürülürsə. Siz ailələrin, ümumiyyətlə risk qrupu olan ailələri mənləşdirə bilirsinizmə? Belə bir mexanizminiz varmı? Mexanizm Daxili İşlər Nazirliyindədir. Onlar profilaktik qeydiyyata götürür bu cür ailələri. Profilaktik qeydiyyata götürür və onlarda müəyyən statistikalar var. Misal üçün, ailə münaqişəsi varsa, artıq o mütəmadi orada baş verirsə, profilaktik qeydiyyata götürürlər. Onlarda statistika olur. Komitənin elə bir səlahiyyəti yoxdur, yəni risk qrupu. Amma biz, məsələn, ailə və uşaqlara dəstək mərkəzləri tərəfindən, komitə rəhbərinin tapışırığıyla, yəni orada bu cür ailələri biz özümüz qeydiyyata götürürük və onların müəyyən məsələ ilə bağlı statistikaları var. 11 rayonda götürülür. Eyni zamanda yerli icra hakimiyyəti orqanlarda, əgər şəxs bir dəfə zorakılıq törədirsə, onu profilaktik qeydiyyata götürməlidir və ondan tərbiyəvi iş aparmalıdır. Təəssüflər olsun ki, bugün bax, burada da müəyyən boşluqlarımız var bizim. Yəni, bugün biz özümüz monitoring qruplarla görüşürük və görürük ki, bu iş tam təşkil olunmuş vəziyyətdə deyil. Bu boşluqları hansı dövlət qurumu aradan qaldırmalıdır? Bunu Daxili İşlər Nazirliyi eləməlidir, sizin komitəm eləməlidir? Öz səlahiyyəti çərçivəsində öz işini görməlidir. Hər bir qurumun səlahiyyəti var qanuna əsasən. Yəni, tək komitənin üzərindən düşən bir məsələdir. Belə çıxır ki, digər qurumlar öz səlahiyyətlərini yerinə yetirmir ki, bu boşluqlar var? Digər qurumlar müəyyən o məsələlərdə fəaliyyət göstərirlər. Məsələn, Daxili İşlər Nazirliyi tərəfindən təlimatlar var, qadın polislərin sayı artırılıbdır. Nazir özü kollegiyada dəfələrlə bu məsələ ilə bağlı tapşırıqlarını verib. Amma yerlərə gələndə, yerli səviyyədə kadrlarla bağlı problem var xüsusilə də. Yəni, kadrların bu sahədə daha da təlimatlandırılması çox önəmlidir. Kim təlimatlandırmalıdır onları? Aidiyyatı qurumlar və biz özümüz də, komitə də, məsələn, polisdir, məhkəmədir, biz özümüz bu cür təlimləri keçirik. Məsələn, bəzi qadınlar olub, məişət zorakılı qurbanları olub ki, yəni mətbuata müsahibələrində bildiriblər ki, onlar polisə getdikdə polis ərinə çağırıb, onu ərinə qoşub evinə göndərib və yaxud hətta yəni, onun şikayətinə həssas yanaşılmayıb. Bilirsiniz, bəzi hallarda standart yanaşma var. Yəni, Azərbaycanın özünə məxsus yanaşması olur ki, ailə məsələsidir. Ailəyə aid olduğuna görə bu çox kənara çıxmamalıdır, barışıq olsa daha yaxşı olar. Əsasən də barışdırmaq istəyi olur. Hətta dövlət orqanları özü də buna çox meyilli olurlar. Amma biz təcrübədə görmüşük ki, bəzən bu barışıq heç də yaxşı nəticələnmir. Yəni, onun fəsadları ola bilər. Bax, burada da, yəni biz təlimlərdə də bu sahədə öz fikirlərimizi deyirik ki, mütləq ailə qiymətləndirilməlidir, zorakılığı törədən şəxs qiymətləndirilməlidir, riskli hallar müəyyənləşməlidir. Yəni, qanunvericilikdə bununla bağlı konkret olaraq göstərişlər yoxdur.
Ona görə polis əsasən fakt olur və fakt üzrə iş açır. Bəzi hallarda görür ki, vəziyyət yumşaqdır, çalışır ki, söhbət aparsın, nə bilim onlardan hansısa bir izahat alır. Belə məqamlar olur. Bəzən də görürsən, elə əməkdaşlar olur ki, o gender məsələlərinə münasibəti mənfi münasibəti olur. Yəni, şəxsin özü bir əməkdaş olaraq qadınsan, nə bilim, get barır, həyat yoldaşındır. Yəni, belə yanaşmalar da var. Yəni, bunu etiraf etmək lazımdır. Ona görə də bu bir çox hallar... Bunun qarşısını necə almaq lazımdır ki, belə hallar şikayətlərə daha əsas yanaşmalar? Düşünürük ki, burada mütləq məsuliyyət olmalıdır. Dövlət orqanının, əməkdaşının məsuliyyəti olmalıdır. Yəni, əgər bu cür yanaşma varsa, bu cür yola verirsə sadəcə, mütləq o əməkdaş məsuliyyətə cəlb olunmalıdır təbii ki. Yəni, bu cürdür. Bəzən bilirsiniz, vətəndaşların özündə də var ki, sona qədər getmirlər, yəni bir dəfə gəlir nəsə, heç rəsmi olaraq ərizə ilə müraciət etmədən gəlir polis orqanında hansısa bir əməkdaşla söhbət aparır, nəsə qani eləmir onu. Yəni, vətəndaş əgər müraciət eləyirsə, rəsmi müraciətini etsin. Əgər həmin orqanda ona qarşı etinasız yanaşma varsa, yuxarı instansiyaya müraciət etsin. Yəni, bu prosedurlar var da. Yəni, yarımçıq məsələni qoymaqla təbii ki, uğursuzluq olacaq. Yəni, bu baxımdan vətəndaşların da bu məsələyə diqqətli olması çox önəmlidir. Bəzən xanımlar özləri də, yəni, çox qəribə bir yanaşma var. Zorakılığı törədən şəxs haqqında gəlir quruma məlumatı verir. Biz deyəndə ki, biz məsələni tutalım, polisə çatdıracaq, artıq ərizəsini geri götürür. Yox, istəmirəm. Bəs polisə getməmiş, komitə polisə getməmiş, deyək ki, həyat yoldaşının cəzalanmağını istəmir, amma probleminin də həllini istəyir. Bu zaman komitə neyir? Bu halda biz hər bir halda icra hakimiyyəti iki zorakılıq növünü araşdıran qurumdur. Psixoloji zorakılıq, bir də iqtisadi xarakterli zorakılıq. Yerli icra hakimiyyəti həmçinin mühafizə, qısa müddətli mühafizə orderini verən bir qurumdur. Bu baxımdan biz polisə məsələni çatdırmasaq belə, hər bir halda icra hakimiyyətinə müraciət edirik ki, bu ailəni diqqətdə saxlasın. Xanımı qəbul etsinlər və yaxud da digən şəxslər varsa, məşə zorakılı qurbanı, danışdırsınlar, qarşı tərəflə iş aparsınlar. Yəni, belə məqamları artıq biz özümüz müraciət edib həll edirik. Problem bilirsiniz necədir? Yəni, biz mərkəzi qurmuyuq, yenə deyirəm. Müraciətlər düzdür, gəlir. O vaxt gəlir bizə ki, artıq orada faciə baş verib və yaxud da ağır xəsarətlər yetirilibdir, uşağa qarşı çox ağır zorakılıq olub. Bu halda gəlir. O deməkdir mi ki, siz işinizi doğru qurmamısınız? Yenə deyirəm, biz yönləndirən qurum yox. Komitənin burada araşdırmaq səlahiyyəti yoxdur. Biz yönləndiririk aidiyyəti üzrə. Məsələni nəzarətə götürürük, həmin qurumlardan cavablar alırıq. Burada səlahiyyətli qurumlar var və vətəndaş psixoloji zorakılıq olduğu halda və yaxud da iqtisadi xarakterli zorakılıq olduğu halda vaxtında müraciət etmir. Ancaq ağır fəsadlar olanda müraciət edir. Problem budur. Və çox hallarda da, bax, o dediyim o yüngül zorakılıq faktarı ki var, onlar cəzasız qalırlar. Cəzasız qalırlar. Sonradan artıq biz bilirik ki, qətl hadisəsi baş veribdir. Vətəndaşların özü, məsələn, bu yaxınlarda, bugün oxudum mən elə yüklən farmasiya vasitələrində, Qəbələdə hadisə olubdur. Həyat, 4 uşaq anası həyat yoldaşı tərəfindən döyülübdür. Ağır bədən xəsarətləri yetirilibdir. Və bələdiyə nümayəndəsi kütləvi informasiya vasitələrdə informasiya verir ki, bəli, bu ailədə dəfələrlə bu cür hallar olubdur, ümumiyyətlə münaqişəli ailədir. Belə çıxır ki, yerli, yəni icma daxilində hər kəs bilir ki, bu problemli ailədir. Düzdürmü? Hər kəs bilir bunu. İllərdə orada zorakılıq faktı var. Amma nədənsə aidiyyəti qurumlara məlumat ancaq o ağır hallarda gəlib çıxır. Sadəcə olaraq icma daxilində insanlar artıq bunu bilirsə çatdırsınlar aidiyyəti qurumlara. Bax, mən deyirəm, Talia xanım, deyirsiniz ki, yenə də komitə deyirsiniz. Amma bu komitənin funksiyası qadın, uşaq və ailə sahələrindəki problemlərlə bağlı və problemlərlə bağlı
funksiyası bu problemlərlə işləməkdir. Belə çıxır ki, siz illərdir, 2006-2008-ci ilə yaranıb, artıq 20 ildən çox bir vaxt keçib bu qurumun yaramasını. 2010-cu ildə qanun qəbul edilibdir, Səadət xanım, 2010-cu ildə. Və bizim tərəfimizdən hətta milli fəaliyyət planı qəbul edilənə qədər, çünki bu proses elə bir prosesdir ki, bütün qurumlarla razılaşdırılmalıdır və maliyyə tələb edən bir məsələdir. Bizim tərəfimizdən qurumlar arası bir tədbirlər planı da hazırlandı. O dövrlərdə, yəni qanun qəbul edildikdən sonra. Qurumlar arası tədbirlər planımız da var, hər bir nazirin imzasından və o tədbirlər planı çərçivəsində müəyyən işlər görüldü. Həm maarifləndirmə baxımından, həm bankın təşkilindən bağlı, müəyyən sahələrdə təkmilləşmə işlərinin aparılmasıdır, qeydiyyatı, mənşə zorakılı halların qeydiyyatından bağlı. Yəni biz bu işləri görürük hər bir halda. Yəni, Taliyyə xanım, əgər bələdiyyə sədri illərlə o hadisəni görürsə, müşahidə edirsə və bu barədə də aidiyyətli orqanlara məlumat vermirsə, demək ki, onun bu sahədə məlumatlılığı səviyyəsi aşağıdır ki, belə hallar cinayət halıdır, mütləq artıq dövlət qurumları məlumatlandırılmalıdır. Bir səlahiyyətli şəxs kimi. Bilirsiniz, bu məsələlərə tolerant yanaşma var. Yəni, bu, bizim ölkəmiz hələ ki, yəni Avropa səviyyəsində bu məsələyə münasibət göstərmir. Yəni, bilirsiniz ki, orada dərhal əgər ailədə bir səsküy varsa, qışqırtı səsi varsa, nə bilim, uşaq ağlayırsa, dərhal qonşu məlumatı çatdırır aidiyyatı qurumlara. Yəni, bugün Azərbaycanda hələ ki, yanaşma tamam fərqlidir. Mən yenə deyirəm, ailədə olan məsələlər ailədə qalmalıdır, kənara sızmamalıdır məlumat. Bu cür yanaşmalar var, təəssüflər olsun ki. Və səbəb də odur ki, vaxtında qurumlara məlumat çatmadığı üçün bu cür qətl hadisələri baş verir. Qadın illərlə zorakılığa məruz qalır və bu barədə susur. Yəni, o kənddə icra nümayəndəsi var. Bələdiyyədən də başqa. Belə çıxır ki, siz də deyirsiniz ki, icra nümayəndəsi bu məsələlər icra hakimiyyətinin səlahiyyətindədir. İcra hakimiyyətlərinin isə yerlərdə icra nümayəndələri təmsil edir. Amma siz demək, təlimlər demək ki, artıq... O baxımdan keçirilir ki, icra nümayəndəsi də, bələdiyyə də, məktəb direktoru da, müəllimlər də, psixoloqlar da bilsinlər ki, bu insanları müdafiə edən qanun var, mexanizmlər var, hara müraciət etmək lazım, səlahiyyətli qurumlar var. Yəni, biz bütün bunları onlara çalışırıq ki, çatdıraq, məlumatlandıraq ki, həssas olsunlar. Siz belə çıxır ki, onda təlimlər ya doğru ünvanlarda keçirilmir, yaxud da yetərli keçirilmir, ya da effekt olmur. Doğru ünvan deyəndə nəyi nəzərdə tutursunuz? Yəni, biz monitoring qruplarından işləyirik. Bu işlər aparılır, mütəmadi aparılır. Mütəmadi aparılır. Bugün dünyada bu problem çox aktual bir problemdir. Siz çox gözəl bilirsiniz. Hətta BMT-nin baş katibi bu problemi artıq bir epidemiya formasına keçdiyini bildirir. Yəni, bu tək Azərbaycanda olan bir məsələ deyil. Bugün bu qədər maarifləndirmə işlərinin olması, gender məsələlərindən çox danışır, qadın hüquqları məsələsi, həssas qadınların müdafiəsindən bağlı komitə tərəfindən nə qədər işlər aparılır, onların məşğulluq problemidir, iqtisadi cəhətdən müstəqilliyin təmin olması ilə bağlı çox işlər aparılır. Bugün 8 rayonda qadın resurs mərkəzləri yaradılıbdır. Yəni, ümumiyyətlə, siz komitənin fəaliyyəti ilə bağlı ola bilsin, az məlumatlısınız deyənə bu sualları verirsiniz. Kifayət qədər fəaliyyətlər aparılır. Sadəcə olaraq bizim istədiyimiz odur ki, bugün milli fəaliyyət planı qəbul edilsin. Çünki qanunun icrası ilə bağlı bəli, bizim müəyyən çətinliklərimiz var. Əgər milli fəaliyyət planı qəbul edilərsə, artıq bir əlaqələndirici qurum da müəyyən ediləcək fəaliyyət planının icrası ilə bağlı və dövlətlərin üzərində konkret vəzifələr qoyulacaq və sabah hesabatlıq olacaq. Biz bu məlumatları artıq ölkə rəhbərinə təqdim edə biləcəyik. Eyni zamanda ikinci bir məsələ, İstanbul Konvensiyası dediyim məsələ, yəni o konvensiya birbaşa yeni bir konvensiyadır. 2011-ci ildə qəbul edilibdir. Artıq əksər ölkələr, Avropa Şurasının üzvü olan ölkələr bu konvensiyanı həm imzalayıblar, həm ratifikasiya ediblər. Və bugün Azərbaycan da yaxşı olar ki, biz artıq bu təklifi Nazirlər Kabinetinə təqdim etmişik ki, bu konvensiyanı imzalasın. Taliyyə xanım, birincisi, monitoring qrupuna kimlər daxildir? Siz bir neçə dəfə vurguladınız ki, monitoring qruplarından işləyirsiniz. Kimlər daxil olur, yaxud hansı dövlət qurumlarının təmsilçiləri daxil olur? Məişə zorakılığı haqqında qanun, məişə zorakının qarşısını alması haqqında qanunun icrası ilə bağlı səlahiyyətli qurumlar daxildir. Bura daxildir yerli icra hakimiyyəti, hüquq mühafizə orqanının əməkdaşları, əmək və əhalinin sosial müdafiəsi nazirinin yerli şöbələrinin nümayəndəsi,
Ədliyyə Nazirliyinin nümayəndəsi var, daha sonra Səhiyyə şöbəsindən var. Bunlar yerlərdədir, bölgələrdədir, elə mi? Yerli, bəli. Bölgələrdə. Bu monitor, belə çıxır ki, onda o zaman monitoring qrupları yetərli iş nümayiş elətdirə bilmirlər. Boşluq nədən ibarətdir, mən sizə deyim. Monitoring qrupları bugün yerli icra başçılarının sərəncamına əsasən yaradılıbdır. Qanunun özündə konkret olaraq belə bir monitoring qruplarının yaradılması nəzərdə tutulmuyor. Bu, belə deyək, komitənin təşəbbüsünlə oldu ki, yerlərdə, yerli səviyyədə bir əlaqələndirici qruplar olsun, yerli fəaliyyətləri əlaqələndirən qrup olsun və hər bir icra hakimiyyətində sərəncamla belə bir qruplar yaradıldı. İndi bugün bizim istəyimiz odur ki, bu qrupların fəaliyyəti artıq qanunda da bir öz əksini tapsın, onların fəaliyyətini tənzim edən bir sənəd olsun ki, məcburi qaydada yəni, bu işlər həyata keçirilsin. Yəni, burada nəyi nəzərdə tutursunuz ki, bu halları görüb verməyən, xəbər verməyən icra strukturu təmsilçiləri məsuliyyət daşısın? Məsuliyyət daşımalıdır. Bugün qanunvericilikdə məişət zorakılığı ilə bağlı dövlət orqanının əməkdaşı əgər müraciəti qəbul etmirsə, misal üçün, 24 saat ərzində qısa müddətli mühafizə orderi verilməlidir, vermirsə, burada məsuliyyət olmalıdır. Bizim təklifimiz budur və bu gələcəkdə qanunvericilikdə öz əksini tapacaq. Ümumiyyətlə, fəaliyyət planına daxil etmişik. Mühafizə orderini verilməməsi halları olubmu? Varmı sizdə belə məlumatlar? Bizə müraciət olunubdur belə hallarla bağlı ki, birincisi, vətəndaş bilmir ki, ona mühafizə orderi verilməlidir. Yəni, bunu qeyd edeyim. Bunu bilmək vətəndaşın borcudur mu qanun əzbər bilmək? Mən onu ona görə qeyd elədim ki, ərizədə bu barədə bildirilməyibdim. Ancaq olub ki, bizdə, məsələn, hüquqşünaslardan müraciət olunub ki, hansısa icra hakimiyyətində gecikdirilir verilməsi, baxılır işə, baxılır prosesdə də, amma verilməsi gecikdirilir. Bu halda təbii ki, biz özümüz də həmin icra hakimiyyətinə vətəndaşın müraciətini göndəririk ki, tezləşdirsinlər. Ailələr nə qədər izlənir? Yəni, ölkədə... Yeni qurulan ailələr, artıq həddi bulağa çatmış uşaqları olan ailələr, məktəbli uşaqları olan ailələr, ümumiyyətlə, uşağı olmayan ailələr. Bax, onlar hansı münasibətlərində hansı problemlər var, hansı... Bax, bütün bu məsələlər necə izlənir? Yəni, siz deyirsiniz, baş verir hadisələr, biz öyrənməyə çalışırıq. Amma əvvəldən Azərbaycan ailəsində... nələrin yaşandığını, hansı sıxıntıların yaşandığını və bunları əvvəldən necə izləmək olar, necə müşahidə eləmək olar? Bəli, bununla bağlı da bizim araşdırmalarımız var. Yəni, məsələn, kişilərin gender məsələlərinə münasibətinlə bağlı araşdırmamız da ortaya çıxır ki, məsələn, uşaqlıqda anasının zorakılığa məruz qalmasının şahidi olan insanlar zorakılığa daha çox meylidir və sonradan onlar öz ailə həyatında da bu cür zorakılıq hallarına yol verirlər. Ümumiyyətlə, mən deyərdim ki, birinci problem odur ki, bərabərsizlik məsələsi. Yəni, burada gender bərabərliyindən söhbət gedir. Ailə daxili münasibətlərdə qadın-kişi bərabərliyi, hüquq bərabərliyidir. Ümumiyyətlə, o mənfi stereotiplərin, hüquq bərabərsizliyi və mənfi stereotiplərin olmasıdır. Məsələn, oğlan uşağına üstünlüyün verilməsidir və yaxud da qadınla bağlı, qadının ailədəki rollarından bağlı məsələlər var ki, məsələn, daha çox qadının rolları nədən ibarət? Uşaq tərbiyəsidir, məişət məsələləridir, tabi olmalıdır. Eyni zamanda ən böyük problemlərdən də biri odur ki, ailədə üçüncü bir tərəfin ailə daxili münasibətlərə müdaxilə etməsidir. Yəni, onların da bu zorakılıq faktorunda əslində o üçüncü tərəfin də böyük rolu olur. Yəni, onlar təhrik edirlər. Çox vaxt onlar münaqişəyə təhrik edirlər. Bu, ailənin digər, məsələn, qaynanadır, qaynatadır, baldızdır. Əsasən, mən sizə deyim ki, komitəyə gələn müraciətlərdə də şikayətlər çox vaxtı bu cür, yəni ailənin o üzvlərindəndir ki, bu cür təhrik edici müdaxilə kimi hərəkətlərə yol verirlər. Komitə insanların təsəvvüründə bu anlayışları dəyişmək üçün, yəni, bəzən siz adət-ənənəyə də bağlayırsınız ki, müəyyən adət-ənənə var, kişinin ailədə rolunu qabardan adət-ənəyə də söykənir. Bunun dəyişməsi üçün hansı işlər görürsünüz, nə eləyirsiniz? Çox marifləndirmə işlərimiz olur bizim. Və mən sizi inandırıram ki, bugün kəndlərdə, bu dəqiqə komitənin əməkdaşları kəndlərdə, rayonlarda, yəni sorğu eləsəniz,
gün ərzində bugün hansı işlər görülür, sizə çox yaxşı məlumat da verərlər. Bu işlər aparılır. Digər bir məsələ bilirsiz nədir? Bugün bilirsiniz, Azərbaycanda boşanma halları artırdı. Yəni, biz nə qədər çox qadın hüquqlarını təbliğ ediriksə, təşviq ediriksə, qadınlar da məlumatlanır. Məlumatlanır və artıq öz hüquqlarını tələb edirlər. Bəzən ailədə əgər qadına məhdudiyyət qoyulursa ki, sən işləyə bilməzsən və yaxud da ev tutalım ki, əmək fəaliyyətində məşğul olub, inkişaf etmək tutan təhsil almaq istəyir, təhsilini davam elətdirmək istəyir, buna bir qadağa qoyulursa, artıq bu qadın hüquqlarının pozulmasıdır və bəzən yəni biz rastlaşdığımız qadınlar var ki, buna etiraz edirlər. Etiraz edirlər və bu da sonda ona gəlib çıxır ki, boşanma halları baş verir. Yenə deyirəm, ailədə bax, bu münasibətlər, hüquq bərabərliyidir, gender münasibətləridir, bunlar çox önəmlidir. Yəni, siz deyirsiniz ki, işləyirsiniz bu təsəvvürləri dəyişməkdən ötürü. O zaman niyə ailə qətilləri artır, ailə şiddəti artır? Elə məsələ ondadır ki, qadınlar daha çox hüquqlarını bilirlər, daha çox məlumatlı olurlar və artıq onlar şikayət edirlər, müraciət edirlər, etiraz edirlər çox hallarda. Bu məqamlar var. Ona görə kişilərin də bu qadına qarşı zorakılıq yox deməsi çox önəmlidir. Bugün biz fəaliyyətimizi həm də bu istiqamətdə aparırıq, yəni kişilərlə iş aparırıq, ayrıca olaraq kişilərlə və cəmiyyətimizdə ümumiyyətlə kişilərin tanınmış, hörmətli insanlar, o kişi cinsindən olan insanların da bu məsələyə münasibət bildirməsi bizim üçün çox önəmlidir. Məktəblərdə necə işləyə bilirsinizmi? Daha doğrusu işləyirsinizmi yuxarı siniflərlə? Biz ki, məsələn, komitə uşaqlarla çox sıx fəaliyyət göstərir və Söhbət təkcə uşaq hüquqlarından getmir. Həm də bu gender məsələlərinin təbliği ilə bağlı və şiddətlə bağlı bizim yəni işimizin tərkib hissəsidir bu məsələ. Çox fərqli-fərqli tədbirlərimiz olur, fərqli, hətta inşa yazısına qədər, yəni uşaqların məsələyə münasibəti. Çox sayda uşaqları biz marifləndirmişik artıq bu vaxta qədər, yəni bizlə dostluq eləyən, əməkdaşlıq eləyən artıq o lider, təlimçi uşaqlar yetişirilib Azərbaycanda, onlar uşaq forumlarında öz fikirlərini bildirirlər, onları biz Milli Məclisə aparırıq, məsələn, deputatlarla görüşləri olur, müxtəlif nazirlərlə görüşləri olur, biz bu sahədə çox fəal. Mən sizə deyim ki, uşaqlara qarşı zorakılıq məsələsi var, bu çox ciddi bir məsələdir. Azərbaycan ailəsində tərbiyə məqsədindən, valideyn tərəfindən uşağa zorakılıq halları normal qəbul edilir çox hallarda. Yəni, valideyn düşünür ki, övladını sevdiyindən ona tərbiyə verir və ona qarşı bax, o zorakılığı törədir. Həm psixoloji zorakılıq var burada, cürbəcür, yəni fiziki zorakılıq halları var. Bu məsələ də hardasa buna gətirib çıxarır ki, ailədə zorakılıq görən uşaq sabah gələcəkdə cəmiyyətdə də, öz qurduğu ailədə də o zorakılığı törədir. Valideynlər bunu bilməlidir və bugün bizim tərəfimizdən valideynlik vərdişlərinlə bağlı, valideynlik vərdişlərinin mənimsənilməsi ilə bağlı xüsusilə kənd yerlərini götürmüşük hədəf. Təlimlər keçiririk və bu təlimlər çox maraqlı olur. Yəni, valideynlər kənd yerlərində yaşayan. Bəzən onlar da deyirlər, yəni doğrudanmı bu belə olmalıdır? Yəni bilmirlər, məlumatı yoxdur. O insan elə bilir ki, uşağını bir fiziki zorakılıq törətməklə hansısa onun davranışında dəyişiklik edəcək, onu tərbiyə edəcək. Yəni bu istiqamətdə də bizim çox fəaliyyətlərimiz var. Rəliyə xanım, sizin bu milli fəaliyyət planının indiyə kimi qəbul olunmamasına maneələr nə olub? Maneələr budur ki, ilk növbədə bizə BMT-nin əhali fondu tərəfindən dəstək oldu, yəni beynəlxalq ekspertlər. Yəni, ümumiyyətlə, bu biraz uzun proses oldu. Necə ki, qanunun qəbulu çox uzun bir proses oldu. Komitə yaranandan bu qanunun qəbul edilməsi istiqamətində 4 il biz çalışdıq ki, yəni bu qanun keçsin və nəhayət 2010-cu ildə qəbul olun. İndi milli fəaliyyət planı istiqamətindədir. Yəni, ilk növbədə biz beynəlxalq təcrübəni öyrəndik, beynəlxalq ekspertlər cəlb olundu. Bir milli fəaliyyət planı biz formalaşdırdıq və Azərbaycana uyğunlaşdırdıq həmin milli fəaliyyət planı. İndi də əsas proses odur ki, biz onu qurumlarla razılaşdırırıq. Yəni, bu proses gedir. Artıq bir ilə yaxındır ki, yəni, hər dəfə qurumların təklifləri olur, rəy olur, onun maliyyə ekspertizasıdır ki, nə qədər maliyyə tələb olunur. Yəni, bu istiqamətdə işlər gedir. Və düşünürəm ki, yaxın gələcəkdə biz yəni, bu sənədi inşallah təsdiq edilməsi üçün ölkə rəhbərinə təqdim edəcəyik. İstanbul konvensiyasını qəbuluna mani olan səbəblər nədir? Burada elə bir maniyyə yoxdur, heç bir maniyyə yoxdur. Yəni, bugün artıq təklif olunubdur İstanbul konvensiyası imzalanmasından bağlı.
və düşünürəm ki, yaxın vaxtlarda biz onu, ölkəmiz onu imzalayacaq. Bu konvensiyanın imzalanmaq bu cür problemlərdən Azərbaycanı nə qədər xilas edə biləcək, ölkə problemlərini həll edə biləcək? Bilirsiniz, o konvensiyada ölkənin üzərinə çox ciddi öhdəliklər qoyulubdur. Həm qanunvericiliyin təkmilləşdirilməsi baxımından, həm institusional dəyişikliklərlə bağlı. Düşünürəm ki, bundan irəli gələrək Azərbaycan bir konstruktiv bir tədbirlər görüləcək hər bir halda. İlk növbədə o tolerant yanaşma ki var bəzi hallarda bu cür zorakılıq, yüngül zorakılıq hallarına, yəni bunun qarşısı alınacaq, cəzasızlıq olmayacaq hər bir zorakılıq əməlinə görə. Hətta psixoloji zorakılıq, bir halda ki, bizim inzibati xətalar məcəlləmizdə psixoloji zorakılığa görə tənbih müəyyən olunubdur. Yəni, cərimə var orada. Yəni, bu maddə bugün işləmir. Çünki nə müraciət eləyən yoxdur bundan bağlı. Psixoloji zorakılığa normal baxılır bizim ailələrdə. Və bizim apardığımız o tədqiqat ki var qadınlara qarşı Azərbaycanda zorakılıqla bağlı. Oradan da görsənir ki, hətta qadınlar özləri bu zorakılığı bir çox hallarda normal sayırlar. Düşünürlər ki, yəni, ərdir də, deyə bilər, söyə bilər. Alçalda bilər, qaynanadır, yəni böyükdür, ailədə dözmək lazımdır. Yəni, belə məqamlar var. Bu proses zəncirvaridir. İqtisadi zorakılıq baş verir, psixoloji zorakılıq baş verir və sonunda fiziki zorakılıq, cins zəncirvari bir proses gedir. Daha ağır zorakılıq hallarına gətirib çıxarır. Ona görə kökündən, yəni ilkin olaraq bax, bu hallarla mübarizə aparılmalıdır. Yəni, insanların şüurunda dəyişiklik olmasa, bizim davranışımızda, mədəniyyətimizdə dəyişiklik olmasa, əlbəttə ki, bu tez belə, vaxtda belə nailiyyətlərimiz olmayacaq bizim. Çox sağ olun, təşəkkür edirəm sizə. Təşəkkür edirəm.